Ya bu niye cehennem olup kaydı fikir etmir ha? Yine her rendi geldi. Kim bilirsin? Yaz lafın elə bir göbeğini burada bastırıp sen. İpi kırılan kimi bura gelir. Sövdədə deyirsən, ha? Onu göndər aşağı deniz zirzəmidəyəm. Selamünaleyküm ay Cemal müəllim. Müşfik dedi, müdür aşağıda seni gözləyir. Xeyir ola. Qonaqlıq vermək istəyirsən? Nə var, nəyə gəlirsən? Başa düşmədim. Nəyə başa düşmədin, ha? Sən işdən çıxartmayıq la, qardaş. Sənin ayrı işin gücün yoxdur. Niyə qaydıb çıxıb getmirsən? Bu nə sifətdə mən göstərsən? Nə var Maliyyəm, ayağının altında qurban kəsməliyəm. Cəmal, üç gündür, üçcə gündür burada işləyirsən. Nə oldu? Kəsdiyimiz çörək zadiyyatdan çıxdı. Sən çörək qədri bilənsən. Hələ bozarsan, hə, mənim üstümə? Bəlkə bir qovasan mənə? Qovaram, hələ bir o yana da keçərəm. Sağa sual verdim, əldən qopan kimi bura nəyə gəlirsən? Özünü kimə göstərsən? Estağfurullah, sən xəstəsən, başın çatmır sənin. Bu nə sual da verirsən, Cəmal? Yoxsa sən içmirsən ya? Ə, sən öl onu görməyəcəksən, o arzuların gözündə qalacaq. Qaçıb çınarağın ovcuna nəsə qoyarsan. Cəmal, səsini qaldırma. Otur adam kimi söhbət elə görüm, nədir, nə olub? Sənin qarnının sancısı nədir? Nədir düz demirəm? Nəyi? Aramızı vurmaq istəmirsən. Kimlə? Sərvinazla. Ha, mən Sərvinazla sənin aranı niyə vurum? Səbəbini özün yaxşı bilirsən. Əgər elə deyilsə, 4500-də satdığın maşını niyə mənə gəlir 7000 deyilsən? Ha, onu deyirsən. Ha, onu deyirəm. Deyim də. Dedi. Sən öz zarafat eləmişsən. Ha, sən özün öl. Mən ölürəm, ha? Elə zarafat eləmək olar. Sən indi öz aləmində elə başa düşürsən mən Allahdır. Məni ha, mən boyda kişini. Sən öl Cövdət, mən uşaq zadda öləm, ha? Mənim aləm var, bu boyda da obyekti mənə tapşırır. Yaxşı, bir dəqiqə sakitləşim. Ha, nəyə sakitləşim? Elə zarafat eləmək olar. Demir sən o 2500 manata görə Sərvinazla mənim aramda söhbət olar? Ha, mən bilmirəm bunu, sən bunu qəsdən eləyibsən. Ya, qardaş, mən onu qəsdən eləyibsən. Nə qardaş? Mən sənin qardaşın zadını da öyle. Ha, yaxşı, olma mənim qardaşım. Deyim səbəbini. Nə deyil? Sərvinaz xanıma dedim ki, ay Sərvinaz xanım, maşına biraz əl gəzdirdim, 7000-ə satdım. Ha. O da dedi ki, əl gəzdirmə sən neçəyədir qiyməti? Dedim, 4,5. Və salam, tapşırdı ki, Cəmalı elə o qiyməti de. Sərvinazın yanında bunu deyə bilərsən, ha? Yox, deyə bilməyəcəm. Bilirsən niyə? Sən bizi üzdəşdirsən, mən məcburam onun tərəfini saxlayım. Çünki ona elə demişəm. Dirəndin, ha? Sözün qutardı. Cəmal. Bula bax, Cövdət. Məni öysələdən çıxartma. Yaxşı, Cəmal. Cəmal yaxşıdır. Yaxşı yol. Alo. Aşda bu zəhər var. Qulağım tərlədi ki. Başım qarışıq idi, eşidirəm. Haradasan? Rayondayam, rayona gəlmişəm. Rayondasan lap yaxşı. Onda gedə evə gəlirəm sizə. Sərvinazla söhbətimiz yaxşı alındı. Gəlim sənə də görüm, baxım eləyim, qayıdıram Bakıya. Ha, yaxşı Maksud, buyur, gəl. Yeməyə bir şey təşkil elə, oturaq qeyd eləyə. Oldu Maksud, oldu. Gəl. Müşfi, 2 dəqiqəli bura gəl də qalas. Müşfi, qardaşımsan, səndən bir şey xahiş edə bilərəm. Hə, niyə eləmirsən, doldu? Buradan 2 nəfəri yemək paket elətdirib, bizə gətirə bilərsən. Hə, gətirərəm. Özüm götürərdim. Elə danabaş elə sifət göstərdi ki, təzdən qayıdıb içəri girmək istəmirəm. Olar? Olar, əlbəttə olur.
Evin yeri yadındadır. Ha, yadındadır. Onda kuzu keserim. Tələsmə. Soyuqdan zatdan nəsə sifariş elə. İndi pişirsin. Nəri istəyirsin gəlir. Yaxşı, Arxanil. Yaxşı, gözləyirəm. Sağ ol. Çox gözlətdim. İndi gəlmişsən? Ha. Demişdim, sifir alacaqsın. Sifariş vermişəm də, indi gətirirlər. Buyur. Maşını həyətə salmırsan, ha? Yox, həyət tör töküntüdür, həm də demişdim, Bakıya gedirəm. Aparıb yola salaram da. Yaxşı. Sən keç otur, çayın altını yandırım, gəlirəm. Ha, onda deyirsən, söhbətiniz yaxşı olun, ha? Keç ötürürəm. Otur. Nə olur ki, Mars? Otur deyəcəm. Söhbətiniz alınmadı. Niyə? Ağlandırıcı bomba alın. Tək elə olsun. Gözümə nəsə bitər deyədim. İndi səbəbini biləcəksin. Sən məni düşürəndən sonra ara getdin. Arda düşürdən mən. Abi, Bakıdan gələndə mənə arda düşürdün. Yanacaq doldurmadan. Əssalam. Ara getdin sonra. Bura, evə gəldim. Sonra mənə zəng eləmədin, ha? Yox. Niyə? Maksud. Eşidirəm. Sən yanacaq doldurmanın həyətinə girəndə mən zəng elədim, yadındadırsa. Hə. Sən də əsəbləşdin, özümdən çıxdın ki, bəs mani olmalı, özüm yığaram. Sonra səhv eləmirəmsə dedin ki, xanım gəldi. Məsələ, belə sərt danışdın da ona görə mən zəng eləmədim. Hə. Nə olub ki, Maksim? Heç nə. Ara getdim. Əlimi yiyirəm, arvad biraz əsəbləşdirib, gəlirəm. Maksuda iş verən. Maksud qurban olun. Məni Sərvinazın yanına düşürüb özüm polisə xəbər verirsən. Maksud, cövdətin canı. Cövdətin canı?
Mənim əlimdə. Neçə dəfə deyiliyim, sürüşüb aradan çıxmısan. Olsun, çöl dərtin ölmüşəm, polisən mən dedim. Bəs haradan bildilər? Qurban olun, mən onu edeyim. Ha, mənim üstümdən pul qazanmaq istəyirdin, razı olmadım. Sonra məni polisə verdin, Çınardan da pul aldın. Maksud, Çınardan bir qəpi alan nakidir. Ha, sən mən susdur, kişi deyilsin. Maksud. Ha, qulaq az. İndi səni deşik-deşik eləyib, aş üzəm eləyəcəm. Amma ölümünə vurmayacam. İstəyirəm ki, polisə gedib mənim adımı verəsən. Deyəsən ki, mənim aksiyodu vardı. İndi çatır get polisədir. Mən də Məryəmə deyirəm ki, sənin qardaşının ölümünü Cevdət sifariş verdi. Üçüncü də qardaşımız rəhmətli Zulmanın şərəfinə. Deməli, onun da başını sən yemsin. Bak.